Benim Marif Dayı'ya sualım yok. Marif Dayı'dan öğrendiklerim bir iki şeyler hakkında demek istedim. Mənizə müsbət təsirlər olub yani. Əsgərlikdən gələndən sonra Marif Dayı'nın meyvə sexində işləməyə başladım. İl yarım işlədim. Öğrendiklerim de oldu. Bugün hansısa bir aletle işlemeyi işleyebilirimse onu Marif Dayı'nın sexində öğrendiğim için. Yani onlara minnettarım. Ama Marif Dayı'dan öğrendiğim bazı fikirler var ki, o benim artık böyle bir hayatıma bir müsbət təsirler olub. Tez-tez söhbət edir. Yani ben usta Marif demirəm, Marif Dayı demişəm ki, ona göre özür müraciət edirəm. Tez-tez söhbət eləmək istəyirdim. Yani hiss edirdi, boş vaxtda özü danışırdı və yaxud da gedirdi Marif Dayı ilə. Yadımda qalan ən müsbət fikirlərin hamısı müsbət idi. Təsir eləyən, müsbət təsir eləyən fikirlərindən bir ikisini deyim ki, mənə bir dəfə dedi, mən biraz qayğılı görürdü bəzən. Mənə dedi ki, onu da belə dürgəri sənəti ilə başa saldı. İnsanı həyatda dedi, bir taxta material kimi fikirlər, düşün. Onu mişardan keçirdirsən, rəndəliyirsən, yonursan isə ondan gözəl bir figur yaradırsan. İnsandan gözəl bir figur yaramaq üçün çətinliklərdən keçməlidir. Yonulmalıdır, əzilməlidir, kəsilməlidir, doğranmalıdır və sonda bir gözəl bir figur yaranacaq. Bugün sənin qabağına çıxan çətinlikləri 15, 20, 30 ildən sonra sən şükür eləyəcəksən ki, yaxşı ki mən o çətinliklərdən keçmişəm. Bugün o çətinliyi mənim qarşıma çıxanda artıq mən bunun təcrübəsini qazanmış kimi, mən bunun diplomun, sertifikatını almış kimi çıxırım mənim qarşı. Mən bundan asanlıqla keçəcəm. Heç vaxt hər şeyin asanlığına qaçma. Çətinliyi çıxdı, sevin ki o sənin qarşına çıxıb, o sənin bir qismətindir ki, sənə bir çətinlik çıxıb qabağa. Sən ondan keçəcəksən, keçməyə çalış kimi. Sabah sənin qabağa çox asan bir şey olacaq. Bu mənim həyatıma təsir eləyən bir neçə dəyəri, hikmətli fikirlər olur. Onu bir başqa şəhərində verim. Belə təsəvvür edək ki, sən varlı bir ailədə doğulmuşsan, ata, ana, hər şey sənin qulluğundadır, super maşın sürürsən, sürdüyün yolda superdir, bir dənə yerdə çökək yox, filan yox. Elə ayağını qoyursan qaza gedirmiş. Bir də var ki, bir köhnə maşının var, yolda narahatdır. İndi həyatı da sən yolunu belə çıxır. Yol narahat, maşın köhnə. Dəqiqə başına xarab olur. Dəqiqə başına düşürsən, bir yola baxırsan, yolu tarazlayırsan, belə-belə yol gedirsən. Bir də var ki, elə burada mündüm, getdim başa. Heç bir narahatçılıq olmadı. Yəni, söhbət yol deyəndə ömür yolu nəzərdə tutur. Maşın deyəndə bizim yaşadığımız həyat nəzərdə tutur. Əgər sən həyatın hamar, şumal olub getdisə, sən nə bu həyat haqqında, nə də sürdüyün o maşın haqqında heç bir təsəvvürün olmayacaq. Mətər ola bilər. Maşın xarab olmalı ki, düşüb kaputunu açasan, baxasan. Yoldan da xəbərli olmalı. Çünki yol elə şüşə kimi hamardır. Getdim, çıxdım da başa. Düşüb baxmalı mı, bir ətrafı ilə görəsən ki, nə var, nə var. Amma sənin maşının tez-tez xarab olanda məcbursan, düşəsən bir yolu düzəldəsən, maşının orasına, burasına baxasan, bu səni öyrədir əsrin. Öyrənmə. İndi o rahatçılığın gətirdiyi ilə, bu çətinliyin gətirdiyi fərq arada budur ki, sən burada öyrəndin, burada isə heç nə öyrənmir. Heç nə, həyatı boşuna, haqqı getdi onu. Məktəb vaxtı dərsliklərdə Koroğlunun atının necə təlim keçməyindən deyir. Birinci sür daşlığa, sonra palçıqlığa, sonra düzə çıxar. Onda daha sürətli gedəcək. Bir Əbu Dabinin şeyxinə sual veriblər. O da Michael Hoff'dan onun nəzəriyyəsindən misal getirib. Deyiblər ki, yəni sizin ölkənizin gələcəyi necə olacaq? Deyir, mən babam dəvədə gəzib. Atam da dəvədə gəzib. Mən Mercedes-də gəzirəm. Mənim övladım Galenwagen-də gəzir. Onun övladı da Galenwagen, Land Rover-də gəzir. Amma mənim nəticələrim dəvədə gəzəcək. Deyirlər, niyə belə? Deyir, ağır dövrlər
güclü insanlar yaradır. Güclü insanlar yaxşı zamanı yaradır. Yaxşı zamanı zayıf insan yaradır. Zayıf insansa ağır dövr yetirir. Onu